بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، qardaşlar, nəsihətində, öydündə yeri və məqamı olmalıdır. Şəriətdə hər şey müntəzəm və tərtibatlıdır. Ona görə Rasulullah s.a.v-in sirasına baxsaq, dəvətinə baxsaq, görərdik ki, harada gəldi, necə gəldi danışmazdı. Peyğəmbər s.a.v dəvəti edəndə, nəsihəti edəndə, sahabələrinə elm öyrədəndə münasib bir vaxt axtarardı. Bu dəvəti və elmi onlara münasib bir vaxtda öyrədərdi. Ona görə buna hikmət deyilir, buna insaf deyilir, buna ədalət deyilir ki, insan harada nə danışır və necə danışır və kimlərin yanında nə danışır, gərək bunların hamısını diqqətə alsın. Zamana uyğun danışsın. Yəni, elə zamanda danışmasın ki, orada insanlar onu götürmək vəziyyəti münasib deyil. Məsələ, gecə saat 2-də cəmaatı durğuzub, durun, mən sizə nəsihət eləyəcəm. Doğru deyil, zamana uyğun deyil bu. Və yaxud da insanlar səfərə çıxırlar, yorunuqdurlar və əziyyət çəkirlər, hal-hazırda, məsələn, yatmağı düşünürlər, sən cəmaatı toplayırsan və onlara qəbir əzabından danışırsan, bu insanlar onu o hallarında dərk eləyəsi vəziyyətdə deyirlər. Deməli, bu zamana uyğun deyil. Bəzən məkana uyğun deyil bu. Və yaxud bir misal yenə çəkim, aktiv misal, zamana uyğun olmayan, misal üçün bir adam tələsik yolla gedir. Tələsik yolla keçib gedir. Sən deyirsən ki, bax, namaz qıl günə, namaz qılmanın məsələsində elm əhli ixtilaf eləyib, bax, bunu kimsə belə görür, kimsə belə görür və ayrılırsan adamla. Zamana uyğun dəvət deyil bu. Çünki bu cür məsələlər belə yol üstü keçilmir. Yol üstü deyilib, məsələ həll olmur. Məkana uyğun olmayan, məsələ, sən otur tuvalətdə çöldəkinə nəsihət edirsən. Düz deyil bu. Və yaxud da hamama girirsən kimməyə, birinə deyirsən ki, qapının ağzında dur, mən sana nəsihət edəcəm. Məkana uyğun deyil bu. Və yaxud da getmişsən qəbir əzabında, gedirsən qəbir sandıqda dəfn edərkən, danışırsan ki, Peyğəmbər s.ə.v gülən yerlərə toxunaq, Peyğəmbər s.ə.v güldüyü məqamlardan danışırsan. Və yaxud toydasan, məkana uyğun deyil bu söhbət. Toydasan, cəmaat şənlənir, yemək içməklə məşğuldur, fərahla, sevinclə məşğuldur. Sən isə cəhənnəmdən danışırsan, cənnətdən danışırsan və yaxud da qəbir əzabından danışırsan. Bu məkana uyğun söhbət deyil bu. Çünki hər məqama münasib söhbət var. Hər zamana münasib söhbət var və həmçinin danışdığın zaman insanların səviyyəsində nəzər almalısan. Avam cəmaatla elmli insanların yanında eyni üslubda danışılmır. İstən fərdi şəkildə, istən cəmaat şəkilində və eyni zamanda uşaqla yaşlı adam kimi danışılmır və eyni zamanda kəndçi, məsələn, kənd ləhcəsi ilə danışanlar var, kənd ləhcəsi ilə danışanlarla təhsilli, ziyalılarla eyni danışılmır. Çünki sən kəndçilərin içində təhsili ali olmayan insanların və yaxud ləhcə ilə danışanların yanında, aralarında sən ədəbi dildə danışsan, onlar 90% başa düşməyəcək. Necə ki, bəzən burada qarşılaşırıq biz. Qarşılaşırıq, məcburən ləhcə ilə danışmaq zorunda qalırıq, məcburiyyətində qalırıq ki, hətta insanlar danışılanı başa düşsünlər. Çünki hədəf, əsas məqsəd budur. Əsas məqsəd qarşındakı insanlar sənin onlara nəyi demək istədiyini anlamalıdır. Bu haqda İmam Buxari rəhməhullah hətta bu məsələ haqqında bab qoyub. Səhih kitabında. 6-cı fəsildə buna baxa bilərsiniz. 68-ci 69-cu hədislərdə. Bu hədislərdən Abdullah ibn Məsud radiyallahu anhdan gəlir.
deyir ki, kənən Nəbi sallallahu aleyhi ve sellem yətəxəvvəluna bil məvidə fil əyyəm kərahətə səmməti aleyhə və yaxud kərahətə səmməti aleynə. İbn-i Məsud radiyallahu anh rivayət edir ki, söylədikləri bizi üzməsin deyə Peyğəmbər sallallahu aleyhi və səlləm bizə yalnız münasib günlərdə öyüt nəsihət edərdi. Diqqət eləm. İbn-i Məsud radiyallahu anh deyir ki, söylədikləri bizi üzməsin deyə Peyğəmbər sallallahu aleyhi və səlləm bizə yalnız münasib günlərdə öyüt nəsihət edərdi. Başqa bir hədisdə Ənəs ibn-i Məlik radiyallahu anhdan gəlir və buyurur. Qalə Nəbi sallallahu aleyhi və səlləm Yəssiru və lə tuassiru və bəşiru və lə tunəffiru. Ənəs ibn-i Məlik rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Asanlaşdırın, çətinləşdirməyin, müjdələyin, nifrət oyatmayın. Bu dəvətdə böyük və önəmli məsələlərdəndir bu. Və dəvət zamanı və məkanı və qarşındakı şəxsiyyətləri nəzərə almağın nə qədər zəruri olduğunu bəyan edən hədislərdəndir bu. Bəzən ola bilsin ki, adam yeni İslama gəlib, sən ona böyük məsələlərdən başlamayla və yaxud da əgər bu insan yeni İslama giribsə, müəyyən asiliklərlə məşğuldursa, sən elə birbaşa onu ondan çəkindirməkdən tutma yenə. Məsələ, Allaha şərik qoşan insandan sən gedib siqaret çəkməkdən danışmayın. Küfür içində boğulan insanlardan sən gedib onlara musiqinin haram olması haqqında danışmayın. Başlancıq olaraq belə olmamalıdır bu. Çünki ən önəmli məsələlərdən və ən önəmli məsələlərdən başlayacaqsan. Və yaxud da ehtimal olsa ki, bir adam sən danışdığın məsələni götürə bilməyəcək və yaxud hiss etsən ki, ehtimal varsa ki, sən danışdığın məsələ ona çatmayacaq, anlamayacaq o adam bunu və yaxud da sən ona danışsan bu məsələni, o daha da nifrəti artacaq və yaxud da dindən uzaqlaşacaq, onda o zaman o məsələni danışmırsan. Məsələ, ateist olan bir adam və yaxud da şəriəti heç anlamamış bir adamı görəndə sən ona deməyinə namaz qıl ginən. Namaz qıl. Meçidə gəlmək lazımdır, cəmat namazı vacibdir. Çünki bu adam Allahı tanımır. Birinci, sən ona tövhidi başa salacaqsan. Hətta lazım olsa belə rububiyyədən danışacaqsan, uluhiyyədən danışacaqsan, Allahın gözəl adlarından və uca sifətlərindən danışacaqsan. Bu, insanın qəlbində Allah sevgisi oyanandan sonra namazı deyəcəksən ona. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz ibn Cəbəl radiyallahu anhunu Yəmənə göndərəndə deyir ki, onlara ilk dəvətin kəlmə şəhadət olsun, tövhid olsun. Əgər bunu səndən qəbul etsələr, yəni sən bunu onlara anlata bilsən və bu onların qəlbində yer tutsa, onlara sonra namazı öyrət və sonra zəkatı. Varlılarından alınır və kasıblarına dağıtılır. Deməli, burada nədir önəmli? Önəmli olan odur ki, həm dəvətdə zamanı, məkanı, şəxsiyyətləri nəzərə alacaqsan, həm də dəvətdə ən önəmli və ən önəmli məsələlərdən danışacaqsan. Məsələ, əqidəsi sağlam olan, tövhid haqqında məlumatı olan adamlara sən daima tövhidi xatırlada bilərsən. Lakin, əgər hiss etsən ki, artıq bezilir, artıq bu nifrət oyadır, yəni artıq bu qulaq asmamağı gətirib çıxardır, onda o zaman mövzunu dəyişəcəksən. Dini başqa məsələlərdən danışacaqsan. Ona görə, əlhamdülə Rabbil Aləmin, şəriətdə, şəriətimiz müxtəlif məsələlərdən ibarətdir. Adicə bax, imanın 6 şərti var, İslamın 5 şərti var. Bunların hamısını sıra-sıra insan keçdikcə, insanda həm dinləməyə məcal olur, həm dinləməyə həvəsi olur, həm bu məsələlər haqqında oxumağa həvəsi olur, həm də təbliğ etməyə insanda moral və insanda mənəviyyət yüksəkliyi olur.
Amma bir məsələni tutub dursan, iki məsələni tutub dursan, ancaq üç məsələni tutub dursan və gecə də, gündüz də, hər zamanda və məkanda eyni şey danışsan, artıq insanlar bundan iyrənəsidir. Artıq insanlar bundan nifrət edəsidir. Artıq insanlar bundan bezəsidir. Bal baldır, hər gün bal yesən zəhərə çevrilir. Bu, dəvətdə olan qardaşlar ən önəmli məsələlərdəndir. Allah bizləri xeyirdə müvaffaq eləsin və bizləri dəvətimizdə hikmətli etsin və sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Və sallallahu aleyhi və səlləm və barik alə nəbinə Muhammed və alə əlihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.